Əhalinin içməli su ilə təminatının yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında sərəncama uyğun olaraq Biləsuvarın Bəydilli və Xırmandalı kəndlərində icra olunan içməli su layihələri yekunlaşıb. Novruz bayramı ərəfəsində kəndlərə yeni mənbədən içməli su verilib. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində son illər həyata keçirilən sosial infrastruktur layihələri, abadlıq-quruculuq işləri davam edir. Şəhər və rayon mərkəzləri ilə yanaşı kənd və qəsəbələrin içməli su təchizatı da diqqətdə saxlanılır. Şirvan-Muğan qrupsu kəmərindən Hacıqabul, Şirvan və Biləsuvar şəhərlərinə, həmçinin bir sıra kəndlərə suyun verilməsi təmin olunub. Biz kanallardan, gələn sulardan istifadə eləmişik. O sular ki, biz məcbur olmuşuq, o suları duruldaq. Hovuzlarda, qablarda, daşlarda, süzgəslərdən keçirdib işlədək. Bax, bugün bizim üçün ən böyük bayramdır. Sularımız heç vaxt təmiz olmayıb, həmişə lilli su gələrdi. İndi bizə çeşmələr çəkilib, bulaqlar çəkilib. Biz çox minnətdarıq ki, belə bir çeşmələrdən istifadə edəcəyik. Biləsuvarın Bəydili və Xırmandalı kəndlərinin içməli su mənbəyi isə Şirvan-Muğan qrupsu kəməri seçilib. Magistral kəmərdən çıxışlar verilərək kəndlərdə 14,2 km su xətləri çəkilib, əhalinin ümumi istifadəsi məqsədi ilə 77 ədəd bulaq quraşdırılıb. Biləsuvar rayonunda icra olunan layihə çərçivəsində 2 kəndin 12 min sakininin keyfiyyətli içməli suya çıxışı təmin olunmuşdur. Bu günləri Kürsu təmizləyici qurulanda emal olunan və Bakı şəhərinə ötürülən keyfiyyətli sudan həm də Biləsuvar şəhəri və rayonun 2 kəndinin 12 min sakini istifadə edir. Əhalinin içməli su təminatının yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında sərəncama uyğun olaraq 28 rayonun 170 yaşayış məntəqəsində yeni su təchizatı sistemləri yaradılıb. Bu layihələrdən 271 mindən artıq sakin faydalanır. Eyüb Məmmədov, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.